tərəfdən həmkar, o biri tərəfdən ailə olan Lalə və Nurkan cütlüyünü övladları ilə bərabər necə deyərlər? Uşaq parkında yaxalayıb söhbətləşdik. Artıq 7 ildir evli olan ikili həyatlarını iş və ev yolu üzərində qurub. Bir müddət sonra Türkiyəyə köçmək fikrində olduqlarını söyləyən cütlük sənədlərini orada da davam etdirəcəklər. Şov məkana. Nurkan Lalədən. Salamlar. Sənətdən kənar ən gözəl anın ailə ilə keçirilən zaman olduğunu deyən cütlük, övladları dünyaya gələndən sonra iş və ailə həyatını çətinliklə idarə etdiklərini söylədilər. Bütün gün inanırsız, elə başım onsuz da uşaqlarla qarışır. Ancaq yəni tədbirlər, yenə ev, yəni belə başqa bir işlərə vaxt olmur. Yəni, özümə ayırmağa qətiyyən vaxtım yoxdur. İki çocuk sahibiyiz, çox şükür. Allah olunmayanlara nəsib etsin. Güzel bir şey, anne baba olmaq güzel bir şey. Hər şey, yəni sanatdan başqa ən güzel zaman çocuklarla geçirdiğimiz zamandır. Bazen parka çıkarız, bazen zaman olur. Hiç çıkmayız, evde oluruz, ev halində də. Kiçik bir səbəb ucbatından ailə həyatını dağıdıb, pərən-pərən olan gənclərdən fərqli olaraq bu cütlük artıq 7 ildir ki, evlidir. Biz 7 ili 17-yə qatlayacağız, sonra 27-yə qatlayacağız, 57-67 yavaşlayacağız inşallah. Bir də görsün, şəkil paylaşırıq, ən çox altında kommentariyalı yazdıq ki, Allah sizi xoşbaxt eləsin, ayrılmayasınız. İnsanlar doğrudan da elə bir qorxur ki, çox əfsuslar olsun ki, mən özüm də pis oluram, cavan ailələr, istəyir sənətdə olsun, istəyir qeyri. İstəyir Türkiyə vatandaşı olsun, istəyir Fransa vatandaşı, istəyir Amerika vatandaşı olsun, fark etməz. Ailə qurduqdan sonra ayrılmaq kolaydır. Amma bir ailəyi qurmaq, o çətin bir şeydir, bir ailə qurmaq. O ayrılıq çözüm deyil onlara. Biraz daha səbirsizik, daha tez özümüzdən çıxanıq və ona görə də hər halda bu boşanmalar olur. Amma ki, hər halda bu indiyə qədər gələn ailələr də hamısı səbr eləyə gəlib. Yəni, ona görə də gənclərə də məsləhətimiz odur ki, biraz daha səbr eləsinlər. Yəni, hər kəsin həyatında aclıq da olur, toqluq da olur, maddisizlik də olur, maddiyat da olur. Hər şeydən biraz olur, amma önəmli olan sabırdan. Əgər sabr etməzsən, ailə dağılacaq. Nurkan deyingənliyi etiraf etdi, nə etdi? Yəqin ki, bu deyingənlik Lalə üçün baş ağrısı olub, daha böyük problemlərə yol açmır. Deyingən olmağı olmasaydı, daha yaxşı olardı. Onu buraya niyə bıraktın, onu niyə katlamadın, şey koymadın, onu niyə şey yap, toplamadın, niyə bura tozludur, niyə ora böyledir, ben biraz çok titizim. O yüzden dağınıklığı sevmiyorum ben. Çok başım ağrıyor. Sözün üstüne söz getirmesi, başka hiçbir şey yok. Diyorum ki topla diye toplayacağım, yok hemen topla. Ama iki çocukla nasıl toplasın ya? Ben iki çocuğun, hem çocuklarıma da bakıyorum bir babalık gibi şimdi. Annelik yapıyor ama ben de babalıkım ya. Pampersini değiştiririm, altını değiştiririm, yıkarım onları. Yani anneye ne düşüyorsa bana da o düşenleri ben yaparım. Çocuğumdur. Sonuçta komşunun çocuğunu şey yapmıyorum ya. Övladlar arasında elə bir yaş fərqi olmayan cütlük necə olursa olsun, onsuz da uşaqların büyüyəcəyini söylədi. Ömür bitər, iş bitməz deyə çıxarış verdi. Baxıram ki, çoxları elə eləyir ki, hə, uzun olsun. Əslində, fərq çox olanda mənim xoşuma gəlmir. Yəni, biri, məsələn, 6-7 yaşında, obursa hələ 1 yaşında. Biraz, amma bunlar, məsələn, artıq bir-birindən oynayırlar, başları qarışır. Mənə o tərəfdən daha rahat olur. Öldüməksə, İngzilindən, o zaman başqa, açayım kapı hızım dündən, çaldığım kalbi, yerini koy lütfən. Ömür biter, iş bitmez zaten. İş her zaman olacak. O yüzden aileyi ön plana çıkardık. Şimdi rahatız, çok şükür çocuklarımız da var. Hem belli bir yaşa geldiler. Biri 3 yaşında, biri 1,5 yaşındadır. Onlar da büyüdükçe... Ha, ikisi de bana benziyor. Allah o taraftan da yüzüme gülmüş, bakmış çok şükür. Ama ömrü güzel olsun. Kime benzerse benzesin de. Bir müddet sonra Türkiye'ye gideceklerini söyleyen Nurkan, ele orada da müğennilik senetini devam ettireceğini söyledi. Her şeyin bir zamanı vardır.
Bunun da zamanı buydu. Belki Allah böyle istedi. Geldim Türkiye'den, buldum, evlendim, çocuk sahibi oldum. Şimdi yavaş yavaş çocuklara bir hayat çizmek lazım. Belki de 2 yıl, belki de 1 yıl, belki de 5 ay, belki de 3 yıl içinde, 2 yıl içinde gitmeyi düşünüyoruz biz. Çünkü ben artık kafaya koydum. Tamam, oraya gideceğiz. Orada bu sanatı mı devam ettireceksiniz yoksa senin başka bir işin? Yok, ben başka işin hele bu sanatla ilgili. Bu sanat olsun ya da ki başka bir iş. Erkek için hiçbir iş çalışmak ayıp değildir. Biz de sonunda Cütlü'ye aile hayatında ve yaratıcılıklarında her zaman uğurlarının bol olmasını arz ederiz.